Bəh gedənlərə deyirəm, bəh gedənlərə, bəh gedənlər. Baxın, gör nətər deyir, aylı baş komandan. Sizin kimi yalandan hamı siz oturmuşsunuz, bəzilər oturur vəzifədə, şoförlən zatdan gəzənlər. Bir dənə baxın, bir dənə. Qardaşlar, dövləti sevən oğlanlara baxın, ha, bax, ha. Gör, elə cür oğlanlarımız var, ha. Sana başlayın, ha. Əsgər, birinci qrup Qarabağ qayısı sizin görüşünüzə gəlmişdi. Şanlı ordumuz düşmandan Qarabağı azad elədi. Yaşasın Ali Başkomandan, yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır! Oh,